Proqramınızı xoş gördük. Salamlayıram sizi. Azərbaycanda təhsillə elmin vəhdəti hansı səviyyədədir? Varmı? Bəlkə də yoxdur. Cavab belədir. Var, yetərli deyil. Nə var, nə olmalıdır? 50-80-ci illərdə bütün universitetlərimizdə Elmlər Akademiyasının ən nüfuzlu alimlərinin xüsusi kursları olub. Və universitet rektorları bunu özləri həvəslə istəyiblər, çünki bu çox böyük vacib bir məsələdir. Bugün bu məsələ faktik olaraq yox dərəcəsindədir. Elmdə olan adamların əksəriyyəti təhsildən bu və ya digər səbəbdən imtina edir. Təhsilin dəvətlərini cavabsız qoyur. Və bunun nəticəsində nəhayətdə nə alınır? Əgər təhsil zəifdirsə, elm daha zəif olacaq. Əgər elm zəifdirsə, texnologiyalar olmayacaq. Belə olan halda ölkənin bütün iqtisadiyyatı, hətta onun təhlükəsizliyi, başqa ölkələrin idarəçilik sisteminə tabi olacaq. Bu baxımdan, heç kimin haqqı yoxdur ki, təhsillə, elmlə məşğul olanla bunların vəhdətinə kömək etməsin, yardım etməsin. Mən həyatımın 44 ilini elmdəyim, eyni institutda. Amma 22 il kimya olimpiadasının Azərbaycanda sədri olmuşum. 14 il qəbul komissiyasında kimyadan ekspertin sədri olmuş və 18 min testdə imza atmışım. Bizim institutda orta məktəblər üçün 8 dərslik yazılı fənn müəllifliyinin 23 dərs vəsaiti. Universitetlər üçün 21 dərslik 18 dərs vəsaiti yazılı. Və burada universitet müəllimlərinin, akademik elmin nümayəndələrinin birgə iştirakı o kitabların sualını, çəkisini müəyyən edən faktorlardır. Son 18 ildə Azərbaycanda 110 kimyadan dünyanın qızıl gümüş medalının gəlməsinin səbəbi elmlə təhsilin idi. Bugün bizim institutda 18 nəfər magistraturada və bakalavriyyatda oxuyan tələbə eyni zamanda işləyir. Bugün Azərbaycanın 6 universiteti ilə bizim müqavilələrimiz var və 4-ünün baza kafedrası var. Amma hesab edirik ki, bu yetərli deyil. Biz vaxtilə bu universitet üçün də bir neçə əlim buradadır. Ona da xüsusi təşəkkür edirəm. Dərsliklər yazmışıq. Çox təşəkkür edirəm. Bəli, dərsliklər yazmışıq və bu universitet üçün ədalət mənim bir neçə kadr hazırlamışıq. Amma bu yetərli deyil. Bugün nələr dəyişməlidir? Bir, təhsildə tədris metodikası dəyişməlidir. Mən xüsusilə orta məktəbdən danışıram. Universitetlərə müəllim hazırlığına yeni baxış olmalıdır. Sevgisiz peşəyə gələn adam ömründə o peşəni layiqınca yerinə yetirə bilməz. Biz kimya, biologiya müəllimi olmaq istəyənləri həkim olmaq istəyənlərdən ayırmalıyıq. Mütləq və mütləq. Nəsrəddin Tusi deyir ki, iki şeydə səhv etmək olmaz. Bir peşəni seçəndə bir həyat yoldaşın. Çünki ömrü boyu bunlar ikisi də səni müşayiət edir. Amma tibb universitetinə girmək istəyənlər, balı çatmayanda gəlir kimya fakültəsinə. Həyatının 4 ili tələbəlikdə, sonraki ömrü də zulümlə istəmədən. Və yaxud da fizika riyaziyyat müəllimi olmaq istəyənləri birinci qrupda mühəndis olmaq istəyənlərdən ayırmaq lazımdır. Tam dolmasın. Amma sevən gəlsin. Biz müəllim hazırlayan universitetlərimizdə mütləq və mütləq müəllim hazırlıq metodologiyasını dəyişməliyik. Çox təəssüf ki, bugün universitetlərimizin əksəriyyətində metodikanı ixtisas sahibləri demir. Müəllim diplom alır. Müəllim öz ixtisasını güclü bilir. Amma öyrətməyi bilmədiyindən uşaq onu başa düşmür. Uşaq artıq imtina edir. Və bu səbəbdən də təbiət elmlərindən imtina nəyə gətirib çıxardır? Güclü mühəndis olmayacaq. Güclü mühəndis yoxdursa, güclü texnologiya olmayacaq. Güclü texnologiya olmayacaqsa, bugün biz texnopark dediyimiz əslində
texnopark anlamının mahiyyətinə uyğun gəlmir. Texnopark o deməkdir ki, ölkənin elmi tutumlu işlərini qısa zaman kəsində sürətli tədbiqini həyata keçirmək. Amma başqa bir ölkənin elminin nəticəsini texnopark adı ilə gətirib bir ölkədə istifadə eləmək bu texnopark demək deyil. Və bu mənada mən istəyərdim ki, vaxtı ilə bizim bütün idarələrimiz, tədqiqat dərələrimizdə konstruksiya büroları olur, layihələndirmə büroları olur. Bugün bunların heç biri yoxdur. Olmadığı üçün elmi tutumlu işlərin layihələndirilib həyata keçirilməsi problemi var. Bax, bu mənada təkcə elmlə təhsil yox. Elm, təhsil və sənayenin vəhdəti olmalıdır. Ölkənin daxili bazarı qorunmalıdır. Ölkənin daxili bazarı nə qədər qorunmursa, xarici biliklərin intervensiyası çox olacaq. Bu nəzərə alınmasa, biz elmi yenilikləri tətbiq edə bilməyəcəyik. Biz başqalarından asılı olacaq. Ən vacib məsələ nədir? Bütün layihələrdə istəyirsiniz təhsil olsun, istəyirsiniz elm olsun, istəyirsiniz sosial olsun, ya sənaye, 5 vacib atribut var. Bu, dünyanın qəbul olunmuş qanun kimi sistemidir. Bir, ölkənin siyasi idarəçilik sistemi. İki, ölkənin sənayesinin inkişaf səviyyəsi və onun istiqamətləri. Üç, ölkənin mövcud olduğu coğrafi məkanın xarakteri, hətta iqlim şəraiti. Dörd, mentalitet və xalqın əxlaq tərzi. İstənilən üçü eyni ola bilər. Məsələn, götürün Almaniyanı və onun ətrafındakı yaxın ölkələr. Amma əxlaq tərzi və mentalitet nəzərə alınmasa, uğursuzluq qaçılmazdır. Bəzən biz deyirik ki, Amerika təhsili. Bəzən biz deyirik İngiliz, Yapon təhsili. Bugün mənim stolum üstündə dünyanın aparıcı 24 dövlətinin təhsil strukturunun təhlili var. Etibar Əliyev onu çox gözəl bilir. Biz bu yaxınlarda jurnalda bunun hamısını verəcəyik. Dünya elmi deyəndə, dünya praktikası deyəndə bu yanlışdır. Yaponiya dünyanın bir tərəfində, Kanada bir tərəfində. Ömründə bunların sistemlərində %100 eynilik yoxdur. İkisi də dünyanın ən aparıcı dövlətidir. Çin, Amerika, Almaniya, Fransa, İsveçrə, Danimarka. Bugün dünya təhsil modelindən ən uğurlu sayılan Kanadada, Danimarkada, İsveçrədir. Heç biri bir-birinə %100 uyğun gəlmir. Və ona görə də dünya modeli deyərək, özümüzü aldadaraq, hansınasa millətimizin, xalqımızın təhsilini, elmini tabi etdirmək çox yanlışdır. Biz bütün müsbət keyfiyyətləri nəzər alaraq öz modelimizi yaratmalıyıq. Öz modelimizi. Bənzərsiz modelimizi. Mən sual qoyuram, necə olur ki, Gədəbəyin mərkəzindən Şınıq kəndinə 20 kilometr məsafədir. Müəllimin əmək haqqını dəyişirsiniz. Nəzərə alırsınız ki, o 20 kilometrdə yaşam qaydaları sərtləşir. Onda mən 11 min kilometr aralıda yerləşən Çinin, Yaponiyanın təhsil sistemini necə gətirim dəyişməz tətbiq edeyim ölkəmizə və eyni nəticəni alım? Mümkün deyil. Yəni, insanlar bilməlidir. Təhsillə, elmlə məşğul olan, onun strategiyasını müəyyən edən adamlar, onun doğru, düzgün variantını tapmaq istəyən adamlar fikir mübadiləsi aparmalıdır. Elmi təhlil aparılmalıdır. Burada sadəcə kiminsə nəticəsi müsbətdir götürüm, onu istifadə edeyim, bu uğursuzluğun qaçılmaz variantıdır. Məsələn, təsəvvür edin, bəzən söhbət çıxır, dünyanın plan ölkəsində akademiya yoxdur. Çində 1,5 milyon alim Elmlər Akademiyasında məşğul olur. Bugün dünyanın super dövləti olan bir dövlətin Elmlər Akademiyası ola-ola o birilərini niyə istinad edirsiniz? Söhbət burada ondan gedir ki, olanı dağıtmaq çox asandır. Amma onun yerində nə qoyacaqsan? Sən vəhdəti yarad, universitet, akademik elm, sahə elmləri. Bunlar birlikdə birləşsinlər, möhtəşəm bir sistem qursunlar və bunlar birgə işləsinlər.
Bugün bizim üstdə elə bir avadanlıq var ki, dünyada 3 dənədir, biri bizdədir. Bunun Bakı Dövlət Universitetinin almağına ehtiyac var mı? Yoxdur. Hamı istifadə edə bilər, çünki dövlətin büdcəsindən maliyyələşir. Sadəcə, biz belə bir mentalitet var ki, mən birinci olmalıyam. O, mən birinci olmalıyam, müsəlman psixologiyası imkan vermir ki, əməkdaşlıq edəsən, bir-birinə dəstək verəsən, bir-birini tamamlayasan. Bu, mənim vəsaitimlə alınmıyor ki, dövlətin vəsaitidir. Universitetlər də dövlətindir, akademiya da dövlətindir. Bax, bu mənada biz gərək birgə olaraq, yenə də deyirəm, çox istəyərdim ki, belə bir model olsun ki, qalustuqsuz, vaxt çərçivəsi sıxmadan bu müzakirələrin analitik təhlili təşkil olsun. İdeyalar ortaya qoyulsun, ideyaların toqquşması yaransın, amma məntiqli, dağıdıcı yox, konstruktiv toqquşma və bunda hərə özü üçün pay götürəcək. Ən azından öz komandasında özünü başqa cür aparacaq. Bəyəq Ədalət Məlumun kabinetində o söhbəti dedik, Napoleon gözəl bir fikri var. Aslanın idarə etdiyi dovşanlar ordusu, dovşanın idarə etdiyi aslanlar ordusundan güclüdür. Biz şəxsiyyətə önəm verməliyik. Təhsilimizin idarə olunmasında o şəxsiyyətlərə önəm verməliyik ki, o ünsiyyəti bacarır. O kollektivi təşkil edə bilir. O bir neçə il öncəni görə bilir. Məsələn, ildə 100 min adama mühazirə oxuyan Brian Tracy deyir ki, fikrində 5 ilə qabağa bax, nə istəyirsən və oradan geriyə boylan. Onda sən biləcəksən necə işləməlisən. Biz bunu bacarmırıq. Bizim savadlı insanlarımız var. Bəzən biz haqsız olaraq gənclərimizi tənqid edirik. Hətta bəzən sərhədli keçib təhqir edirik. Amma bir dəfə onlara bir qapını açıb demirik ki, ay oğul, sən nəyi təklif edirsən? Sənin nəyə ehtiyacın var? Bilirsin, yaşlı adamlar müdrikdir. Cavanların iti zehni var, fiziki gücü var. Bunların vəhdəti olmasa, bu buğdanı dərmanda üyüdəndə o çörək kimi istifadə olunur. Buna deyirlər mütləq inkar. Yəni, təkrarı olmayan inkar. Bir də var, buğdanı əkərsən, bir buğdadan 50 buğda yaranar. Buna deyirlər dialektik inkar. Davamı olan inkar. Biz bu davamı olan inkarı yaratmadan, bu ünsiyyəti qurmadan, özümüzü təcrid etməklə, qocalar cavanlardan imtina etsin, cavanlar da qocalardan. Heç birinin məntiqi nəticəsi doğru deyil. Xüsusən də elm və təhsildə yorulmaq olmaz buna. Çünki 50 ilə hazırlanan bir akademiki, bir müxbir üzvü, bir professoru bir gün içində dəyişmək olmaz. Və insan nüfuzu qazanmadan ona səlahiyyətləri, vəzifə səlahiyyətlərini qəflətən vermək çox təhlükəlidir. Xüsusən də təhsil və elmdə. Çünki burada ünsiyyət məharəti tələb olunur. Burada idarəçilik məharəti tələb edilir. Təsəvvür edin ki, 1 milyon 600 min uşağı idarə edəcək bir sistemin başında duran adamlar gərək ünsiyyət mədəniyyətində ağlı olsunlar. 21 min, bugün Ədalət Məlum bu universitetin rektorudur. Bu universitetin tarixi ilə mənim çox böyük əlaqələrim var, əli mənim də gözəl bilir. Hətta mənim həyatımda çox böyük rol oynamış bir kişi həyatının 40 ilini burada çalışır. Mən bugün bu universiteti görəndə fəxarət hissi duyuram ki, doğrudan da Azərbaycan iqtisadiyyatının idarə olunmasında bu universitetin artıq öz müsbət rolu görür. Çünki burada elmi yanaşma var idarəçiliyə. Çünki burada sistemi qurmaq mədəniyyəti var. Burada insanları dəvət etmək mədəniyyəti var. Bu çox vacib şeydir. Görürsünüz, hər üçün də mədəniyyət sözünü istifadə etdim. Mətbuatda çox vaxt kimyaya xof yaradırlar. Görürsünüz, kimya öləndən sonra pambığı sıçanlar yedi, sıçanlar yedi, taxılı heylə. Ax, sən dünən söyürdün ki, mən kimyasız yaşayacağım, ən təmiz yaradacağım, indi deyirsən kimyasılar günahkardır. Burada kimya yox, kimyanın mədəniyyətinin səviyyəsi aşağı, istifadə mədəniyyətinin. İndi siz təsəvvür edin, biz təbiət elmlərindən imtina edəndə uşaqlarımız nədən imtina olur? Aqrar kimyadan.
əczaçılıq kimyasından, qida kimyasından, fikir verirsiniz, müdafiə kimyasından. Və bütövlükdə bu nə deməkdir? Ölkənin əsas açar iqtisadi potensialının hamısı xaricdən asılı olacaq. Deməli, biz hətta müəyyən bir məlumatı informasiya şəklində verərkən, kütləvi informasiya vasitələri çox ehtiyatlı olmalıdır. Dilitant təhlili efirə çıxartmaq olmaz. Dilitant bir ifadəni təhsil haqqında, elm haqqında, hətta iqtisadi siyasət haqqında efirə çıxardıb demək olmaz. Bunu peşəkarlar etməlidir. Bunu o işi bilənlər etməlidir. Burada öz fəaliyyət yanaşması olmaz. Çünki o adam onun səhtini bilir, altındakı problemləri bilmir. Bir dənə Asuan bəndinin tikilməsi bugün Misirin fəlakətlərinin bazasıdır. Zamanında nəzərə alınmadı, bugün Misir dilənçi kökündədir. Nil çayının özünün yaşam fəlsəfəsini yaratdığı bir qanun var, təbiət qanunu. Onu nəzərə almadılar, bugün xalq fəlakətdədir. Deməli, biz nə etməliyik? Hər bir şeyin elmi bazasını yaratmalıyıq. Hər bir şeyin ən az mənfi təsirlisini yaratmalıyıq. Hər bir şeyin uzun ömürlüsünü yaratmalıyıq. Az maliyyə tutumlusunu yaratmalıyıq. Az enerji tutumlusunu yaratmalıyıq. Belə etmək üçün təhsilin, elmin, iqtisadiyyatın, hətta siyasətin birliyinin vacibliyi ortaya çıxır. Bunu etmədən heç kim uğur qazana bilməz. Bax, bu mənada mən istəyirəm ki, bizim bundan sonraki söhbətlərimiz sistemli olsun, analitik olsun, bir-birinə qulaq asmaq mədəniyyətini nəzərə almaqla olsun, hər bir hətta ən kəskin antagonist fikirlərə ehtiramla yanaşmaqla olsun. Çünki hər bir şeyi biz əgər ediriksə, deməli onun əksini də düşünməliyik. Tərəzinin bir gözünə qoymalıyıq etdiklərimizi, edəcəklərimizi. Bir gözünə qoymalıyıq etmədiklərimizi və etməyəcəklərimizi. Və onda siz biləcəksiniz ki, nə vacibdir, nə vacib deyil. Bunu bilmədən bir addımı atmaq da olmaz. Çünki əgər son nəhayət nə olacağını bilmədən evdən çıxdınsa, dörd yolun ayrıcında qalasın. Və yekun olaraq nə demək istəyirəm? Səlahiyyətlərin verilməsi qanunu var. Əgər rəhbərin edəcəyinin 70%-ə qədərini onun komandasında kimsə icra edə bilirsə, mütləq və mütləq havalə olunmalıdır. Rəhbər daha böyük işlərdən başlamalıdır. Belə olmasa, siz həmişə aldığınızı alacaqsınız. Siz həmişə gördüyünüzü görəcəksiniz. Siz yerinizdə sayacaqsınız. Sizin rəqibləriniz sizdən üstün olacaq. Siz bazarı itirəcəksiniz. Və ən vacib məsələ yekunda bir də onu deyim ki, Azərbaycanda bugün problemli hətta təhsilin də, elmin də, reklamın düzgün olmaması, yetərincə olmaması. Fransızlar 38 saniyəlik bir reklama 480 saat çəkiliş ediblər. Görün, reklam nə deməkdir? 38 saniyəlik bir reklamın mahiyyətini göstərmək üçün, onun əzəmətini göstərmək üçün 480 saat çəkiliş aparır. Və onu o adamlara tapşırırlar ki, onlar reklamın peşəkarlarıdır. Yoxsa kiminsə tanışıdır, daha az pula gəlib reklamda iştirak edir. O artıq antireklam yaradır. Çünki o istehsal olunan, yaradılan. Siz təsəvvür edin, İqtisad Universitetinin reklamını tapşırın universitetdən xəbər olmayan bir adamı. Nə alınacaq? Ən yaxşı variantda çöldə bərbəzəyi ifadə edəcək. Daxili mahiyyəti deyə bilməyəcək. Bax, bu mənada təhsilin də reklamını yaratmaq lazımdır. Elmin də reklamını yaratmaq lazımdır. Elmi tutumlu işlərin reklamlarını yaratmaq lazımdır. Bizim alimlərimizin, gözəl müəllimlərimizin qədrin qiymətini bilmək lazımdır. Bax, bu mənada mən istəyirəm ki, bu variant daha çox istifadə olunsun. Mən hər birinizə təşəkkür edirəm. Mən burada gördüyüm insanların hamısını
Azərbaycanın dəyərli ziyalıları, müəllimləri hesab edirəm, alimləri hesab edirəm və hesab edirəm ki, bizim gələcək görüşlərimiz də səmərəli olacaq, faydalı olacaq. Təşəkkür edirəm ki, mənə qulaq asdınız.